Həyətində skameykası olan ev. Gəl otur. Gəl otur. Gəl. Hörmətli izləyicilər, deməli Mərdəkanda yox, təzə yolda da, Qala yolunda. Merlin gözəllik salonu var, yolun sol tərəfində. Belə bir qəşəng evimiz çıxıb satdıq ha. 4 sotdadır, qiyməti 390 mindir, start qiyməti. Qəşəng evdir. Açığı sizə deyim, otaqlar da qəşəngdir, genişdir. Biraz standartlara uyğun olmayandır. Cam balkonu məsəl üçün o tərəfdədir, sol tərəfdədir. Giriş qapımız, buradan sol tərəfdən evin arxasına keçid var. Qəşəng bax belə rəngli daşlarla üzlənilib, həyətində bax palması var. Hovuzumuz uzundur, bax 8 metrdir uzunu. Eni də 4 metrdir. Orada tualeti var, sanuzyolu. Cam balkonu burada yerləşir. Buradan da evin içində bax keçid var. Bax, cam balkonu buradadır. Gördünüz. Mətbəx mebeli də burada yığılıb. Evin bax böyük hissəsində bax belə açıqlıq var. Buradan da keçmək olar. Evin arxası o tərəfindən də keçmək olar. Həyətində qamakı, gedək gəl. 390 mindir evimizin qiyməti. Aşağı yeri var. Bu ev üçün zəng edirsiniz, deyin bax skameykası olan ev. Gəl. Gəl. Hə, ki başlayaq buradan. Qonaq otağı, qəşəng qonaq otağı var. Divan, stol, stul, kreslo, TV stand. Pərdələrlə bax TV stand eyni rəngdədir, karışlı. Girişdə bax belə bir dolab, oturub bəzənmək üçün güzgüsü. Mətbəx buradadır. Buradan da yay mətbəxində çıxış var. Burada ki, təbii ki, xaladenlikin yeridir. Kim alsa Allah xeyir versin. 070 858 31 44. Otaqlara baxaq. Oradan başlayaq. Gəl. Bura çamaşırxanadır bax. 4 otaqlı ümumilikdə. Bir dənə bax burada отдельный ayrıca çamaşırxana. Paltar maşını üçün kombisi buradadır. İstipol, elektrik, yəni şifaner balaca. Ha, evimiz əşyalıdır qardaş. Buna bax, yataq dəsti. Yataq mebeli. Burada belə bir qardırob. Sanuzel, hamamı. Asma lüstrü, egzotika, erot... Estağfurullah. Egzotika sevənlər üçün. Ya, yataq otağı. Romantika, ya, romantika. Bu balaca otaqdır. Ən balaca otağı budur. 4 yarımın 4-ə. Bu belə. Burada ümumi sanuzeldir. 1, 2, 2 dənə sanuzeli var. Biri umumidir, biri otağın içində. Ha, bu da qəşəng bir böyük yataq otağıdır. Mebel də var. 070 858 31 44 nömrəni videonu bölüşün, zəhmət olmasa. Xahiş edirəm. Bəyən işarəsində basın, kanala abunə olun. Başqa evlərdə istəsəz, baxın da, baxdınızsa, baxın, aşağı yuxarı eləyin, baxın, cürəbəcür qiymətə evlər var. Zəng eləyin mənə. Sezon gəlir. Sonra olmur. Amma indi geri çəkilişə bir çox evlər satılıbdır. Sonra axt gəlirsiniz, deyirik satılıb gedib və s. və. Sağ olun.